Azərbaycan bütün üzv dövlətlər kimi təşkilatın tam hüquqlu üzvüdür və Avropa Şurasının standartlarına əməl etmək öhdəliyinə malikdir. Bu barədə Avropa Şurası Nazirlər Komitəsinin hazırki sədri, Litvanın Xarici İşlər Naziri Gabrielius Landsbergis Strasburgda Avropa Şurası Parlament Assambleyasının pay sessiyasında çıxışı zamanı bildirib. O, Azərbaycan nümayəndə heyətinin səlahiyyətləri barədə məsələyə səs verdiklərinə görə Avropa Şurası Parlament Assambleyası deputatlarının Azərbaycana girişinə qoyulan qadağanı qəbul edilməz adlandıraraq qeyd edib ki, Azərbaycan hakimiyyətinin bu qərarı ləğv etməyə, Avropa Şurasının bütün təsisatları ilə düzgün qarşılıqlı fəaliyyəti və əməkdaşlığı davam etdirməyə, Azərbaycan nümayəndə heyətinin gələcək səlahiyyətləri ilə bağlı Avropa Şurası Parlament Assambleyası rəhbərliyi ilə məsləhətləşmələrə dərhal qayıtmağa çağırıram. 2024-cü ilin yanvarında Azərbaycan nümayəndə heyətinin Avropa Şurası Parlament Assambleyasında səlahiyyətlərindən məhrum edilməsinə toxunan Landsbergis, cari məsələlərin həlli üçün Avropa Şurası Parlament Assambleyası və Azərbaycan arasında açıq və inklüziv dialoqun vacibliyini də vurğulayıb. Qeyd edək ki, Aşpada 26 ölkədən olan 76 deputat Azərbaycanın Assambleyadan kənarlaşdırılmasına çağıran qətnamənin lehinə səs verərək, Azərbaycanın Aşpadakı nümayəndə heyətinin səlahiyyətləri yanvar ayında baş tutan qış sessiyasında ratifikasiya edilmədiyi üçün Assambleyadakı iştirakının dondurulmasına qərar verilib.